Hal-hazırda biz Xarkovdayıq. Xahiş edirik, əgər paylaşabilirsinizsə bu səsi paylaşasınız. Konsulluqla falan heç birimiz əlaqə saxlayamırıq. Səhifələrdə də paylaşır ki, gedin Moldovaya. Biz Xarkovdan çıxa bilmirik. Hər tərəf patladılar, bomba səsləri falan. Qorxuludur hal-hazırda buradan çıxmaq. Bizi Polis Akademiyasında hal-hazırda 20 nəfər Azərbaycanlı var. Salıb var bizi padvala. Padvalın ən təhlükəli yeri bizə veriblər. Ən təhlükəsiz yerində Ukraynlar qalır. Bizə deyirlər, tuvalet təmizləməlisiniz. Bizdən düşmən kimi rəftar edirlər. Bizdən pis rəftar edirlər. Qovurlar, deyirlər, çıxın, gedin. Bizim də gedməyə başqa yerimiz yoxdur. Hara gedək, biz eləyək, bilmirik. Xahiş edirik, bu səsi əgər paylaşa bilirsinizsə paylaşın. Kömək istəyirik. Bizi Xarkovdan çıxarda bilirlərsə, çıxarsınlar, heç olmasa konsulluqdan kimsə. Bizi hal-hazırda, yəni, Ukraynlarla danışdıq, söhbət zad elədik. Yəni, başa düşdüyü bir-birimizi. Prosta ki, yenə də çıxmaq istəyirik də Xarkovdan. Konsulluq falan bir şey eləsəydi, çıxıb gedərdik. Bugün Türkiyə işitmişik ki, vətəndaşlarını çıxardır şəhərdən. Amma Azərbaycanın hələ səs sorağı yoxdur. Odur ki, xahiş edirəm, kimsə əgər konsulluqdan əlaqə saxlaya bilirsə, bizlə əlaqə saxlasınlar. Necəsə, yəqin ki, konsulluq özü də bilir ki, həmin polis akademiyasında nə qədər Azərbaycanlı oxuyur. Təşəkkür edirəm, çox sağ olun.